Вести Дагестан. Danışır Mahaçkala. Axşamınız xeyir, hörmətli dinləyicilər. Dağıstan Radiosu ilə Azərbaycan dilində Mahaçkala 105.6, Dərbənd 104.9, Xasavyurt 101 FM diapazonunda xəbərlər buraxılışını dinləyirsiniz. Mikrofon qarşısında jurnalist Zöhrə Musayeva, rejissor pultu arxasında Mina xanım Mamayeva. Respublikanın Açıq Gənclər Hökumətinin ilk müşavirəsində iş planı və layihələr müzakirə olunub. Açıq Gənclər Hökuməti komitələrinin tərkibi müəyyənləşdirilib. Açıq Gənclər Hökuməti Dağıstan Hökuməti nəzdində daimi fəaliyyətdə olan məşvərətçi orqandır. Dağıstanda yetim uşaqların mənzillə təmin olunması məqsədi ilə 250 milyon rubl vəsait ayrılıb. Region hakimiyyətinin 300-dən çox uşaq üçün mənzil əldə edəcəyi planlaşdırılır. Təhsil və Elm Nazirliyinin verdiyi məlumata əsasən, ötən ildə olduğu kimi mənzilin bütün tələbatlara uyğunluğunu yoxlayacaq xüsusi komissiya təşkil ediləcək. Xatırladaq ki, ötən il bu kateqoriyadan olan 315 nəfərə mənzil ayrılmışdı. Limunari layihəsi böyük şəhərlərdə və ucqar kəndlərdə təhsil arasındakı fərqi silməyə çalışır. Layihənin tətbiqi ucqar dağlıq ərazilərdə yerləşən yaşayış məntəqələrindəki uşaqlar üçün qabaqcıl texnologiya və biliklərə, təhsilə, maarifləndirmə və dünyanı tanımaqda ən yaxşı təcrübə imkanı verir. Əsas məqsəd uşaqları bilik əldə etməyə ruhlandırmaq və seçdikləri sahədə böyümələrini təmin etmək, həmçinin uşaqları lazımı infrastrukturla təmin etmək və ahəngdar inkişafını və cəmiyyətə inteqrasiyasını təmin etməkdir. Milyardçı İqor Rıbakovun ailə fondu Dağıstanda Limunari maarifləndirmə mərkəzlərinin mesinatı Abdulcəlil Abdulkərimovun 1 milyon dollar məbləğində mükafata layiq görüldüyünü bəyan edir. Mahaçkalada Rusiya prezidenti, Ümumrusiya Xalq Cəbhəsinin lideri Vladimir Putinin Federal Məclisə göndəriş məktubunun əsas istiqamətlərinin səmərəli həyata keçirilməsinə həsr olunmuş, ixtisaslaşdırılmış qeyri-komersiya təşkilatlarının, regional ekspertlərin, hökumət nümayəndələrinin və deputatların iştirakı ilə Ümumrusiya Xalq Cəbhəsinin ekspert sessiyası keçirilib. Təkliflər eyni zamanda uşaqlı ailələrə dəstək, təhsil və səhiyyə kimi 3 tematik meydanda işlənmişdir. Ümumrusiya Xalq Cəbhəsinin Dağıstanda regional ştabının həmsədri Canbulat Məhəmmədov ən böyük müzakirə bloku müraciətnamədə olduğu kimi ailə problemləri və demoqrafiyaya həsr olunmuşdu. Sessiya iştirakçıları Respublikada real vəziyyəti nəzərə alaraq prezidentin tapşırıqlarını keyfiyyətli şəkildə yerinə yetirmək üçün necə iş qurulacağından danışmışlar. Çox uşaqlı, gənc, natamam, adi ailələrin hər birinin öz çətinlikləri var və bütün bu çətinliklərin individual həlli tələb olunur deyib. Təhsil platformasında sessiya iştirakçıları Respublikadan istedad axınının dayandırılması, Respublikanın iqtisadiyyatı üçün gərəkli mütəxəssislərin hazırlığı və Dağıstanın orta və ali təhsil müəssisələrində mövcud olan problemlər barədə danışılıb. Səhiyyə ekspertləri kənddə tibbi yardımın əl yetərliyi problemini və Zemsk həkimi proqramına əsasən mütəxəssislərin kənd yerlərinə cəlbi məsələlərini müzakirə etmişlər. Bunun səmərəli həyata keçirilməsi üçün bələdiyyənin gənc mütəxəssislər üçün mənzil təmin edə biləcəyi əlavə tədbirlərin hazırlanması təklif edilib. Tibb işçiləri arasında keçirilən ekspert sessiyasında iştirak edənlər sığorta tibbində mövcud olan problemlərdən danışdılar və icbari tibbi sığorta fondunun prinsiplərinə yenidən baxılmasını təklif etdilər. Xalq Cəbhəsinin regional şöbəsi sessiyanın yekunları üzrə işlənmiş təklifləri necə ki Dağıstan Respublikasının rəhbərinə, eləcə də ölkə prezidentinə təqdim edəcək. Federal büdcədən alsan ayrılmış qrantın hansı məqsədlərə istiqamətləndiriləcəyi ilə əlaqədar aparılan sorğu davam edir. Sorğuda iştirak etmək istəyənlər Respublikanın İqtisadi Tərəqqi Nazirliyinin saytına öz təkliflərini ünvanlaya bilərlər. Bunun üçün saytda ətraflı təlimat vərəqəsi yerləşdirilib. Hər hansı maneəsiz, hər kəs buna səs verə bilər. Xatırladaq ki, səs vermədə iştirak üçün Dövlət Xidməti portalında qeydiyyat tələb olunur. İqtisadi Tərəqqi Nazirliyinin rəsmi saytında daha ətraflı məlumat əldə edə bilərsiniz.
Dağıstan'da Kumturkala rayonunda Şimali Qafqaz Federal Dairəsinin vətənpərvərlik təşkilatlarının Bizim Qələbəmiz başlığı altında forumu keçəcək. Gənclər İş Nazirliyinin mətbuat xidmətindən verilən məlumata əsasən Şimali Qafqaz Federal Dairəsinin müxtəlif subyektlərindən nümayəndələrin iştirak edəcəyi forum fevral ayının 7-sindən 10-una dək keçəcək. Tədbirdə yekunlarına əsasən 2025-ci ilədək ölməz alay hərəkatının inkişaf strategiyasının formalaşacağı strateji sesiyanın keçiriləcəyi planlaşdırılır. Rusiyanın Ölməz Alayı İctimai Hərəkatı Mərkəzi Qərərgahının həmsədri General Polkovnik Makarov Sergey Afanasyeviç, Rusiya qəhrəmanı Bacharov Vyacheslav Alekseyeviç və digərləri forumun aparıcıları rolunda çıxış edəcək. Ümid edirik ki, yeni çağırış parlament ölkədə aparılan islahatlara təkan verəcək. Namizədlərin sırasında gənclərin çoxluq təşkil etməsi də mühüm amildir. İnanıram ki, seçiləcək gənclər parlamentdə müasir ideyalarla fəaliyyət göstərəcəklər. Azərtac xəbər verir ki, bunu seçki 220 AZ saytına açıqlamasında Dərbənd Azərbaycanlıları Milli Mədəni Muxtariyyətinin sədri Telman Tahirli söyləyib. O, yeni parlamentin ölkə həyatının müxtəlif sahələrinə dair mühüm qərarlar qəbul edəcəyinə inandığını bildirərək deyib ki, yeni çağırış parlament öz fəaliyyəti ilə ölkədə aparılan islahatlara, Azərbaycanın daha da inkişafına, əhalinin həyat səviyyəsinin daha da yaxşılaşması istiqamətində görülən işlərə töhfə verəcək. Seçki prosesində qadın namizədlərin fəallığına diqqət çəkən Tahirli hesab edir ki, qadın parlamentarilər müxtəlif sahələrdə, o cümlədən ailə və uşaq problemləri də daxil olmaqla sosial məsələlərin həllində daha çox fəallıq göstərirlər. Bu baxımdan yeni parlamentdə də qadın deputatların sayının çox olması arzu ediləndir, deyə Telman Tahirli bildirib. Siz xəbərlər buraxılışını dinlədiniz.